xəbər verdiyimiz kimi Sokarın əməkdaşı Namazov Mürsəl Həsənəlioğlu dekabrın 1-də iş zamanı neftdaşlarında itkin düşüb. 1972-ci il təvəllüdlü elektrik montyorunun dənizdə axtarışları davam etdirilir. Neftdaşlarında çalışan Mürsəl Namazovun hansı şəraitdə itkin düşdüyü hələ ki məlum deyil. Xatırladaq ki, Mürsəl Namazov dekabrın 1-i gecə növbəsində işləyərkən sonuncu dəfə saat 5:45 radələrində iş yerində görünüb. Qeyd edək ki, Mürsəl Namazov ailəlidir, 2 oğlu var.